Salam değerli izleyiciler, ben Şemsettin Qurbanov. Bugünkü videomuzda sürtünme qüvvəsi, sürtünme əmsalına ait test tapşırıqlarının həlli ilə tanış olacaq. Video işinizə yarayırsa bəyənin, abunə olun, dostlarınızla paylaşmağı unutmayın. Birinci sualdan başlayaq. Sürtünme qüvvəsi hansı cihazla ölçülür? 1-2 qüvvə dinamometrlə ölçülür. Sürtünme əmsalı nədən asılıdır? Sürtünme əmsalı İki şeydən asılıdır. Bir, toxunan sətlərin materialından və onların hamarlıq dərəcəsindən, yəni necə emal olunmasından asılıdır. Sükunət sürtünmə qüvvəsi hansı cihazla ölçülür? Qüvvə dinamometrlə ölçülür. Sabit sürətlə üfüqi müstəvidə sürüşdürülən cismin kütləsi 5 kg, cisimlə sət arasındakı sürtünmə əmsalı 0.2-dir. Sürüşmə sürtünmə qüvvəsinin qiymətini hesablayın. Deməli, sürüşmə sürtünmə qüvvəsi mü n düsturu ilə hesablanır. Burada n mc-yə bərabər olduğundan mü mc düsturu ilə hesablaya bilərik. Mü 0.2-dir. M 5 j 10. Deməli, 0.2 vur 50 10 newtona bərabər olar. Doğru cavab y. 5. Cism üfüqi müstəvidə sürtünmə qüvvəsinin təsiri altında hərəkət edir. Sürtünmə əmsalı 0.3 olarsa təcili tapın. Cism üfüqi müstəvidə yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət edirsə, deməli A bərabər olur mü J. Deməli 0.3 vurulsun. 10 bərabər 3 metr bölü saniyə kvadratı. Sürtünmə əmsalı 0.2 olarsa cismin səthə göstərdiyi təzyiq qüvvəsinin sürüşmə sürtünmə qüvvəsindən neçə dəfə böyük olduğunu tapın. Deməli, təzyiq qüvvəsi sürtünmə qüvvəsindən neçə dəfə böyükdür tapmaq tələb olunur. Deməli, təzyiq qüvvəsini olduğu kimi saxlayırıq. Sürtünmə qüvvəsinin əvəzinə isə mü ft yazarıq. Ft-lər ixtisar olunur. 1 bölünsün mü, yəni 1 bölünsün 0.2 bərabər olar 5-ə. Deməli, 5 dəfə çoxdur. Kütləsi 200 kg olan cisim üfüqi səth üzrə bərabər sürətli hərəkət edir. Cisimlə səth arasında sürtünmə əmsalı 0.5 olarsa, dartı qüvvəsini hesablayın. Dartı qüvvəsi sürtünmə qüvvəsinə bərabər olduğundan onu mü mc-yə bərabərləşdirmək olar. 0.5 vurulsun m 200-dür, vurulsun j 10-dur. Bu da eləyər 1000 newton. Doğru cavab D. 8. Üfüqi səth üzərində hərəkət edən cismə təsirin sürtünmə qüvvəsi 200 newton, reaksiya qüvvəsi 1000 newtondursa sürtünmə əmsalını tapın. Mü bərabərdir F sürtünmə bölünsün N. F sürtünmə 200-dür, reaksiya qüvvəsi isə 1000-dir. Cavab 0.2 olar. A variantı. Kütləsi 60 kq olan paraşütçü şaqiri istiqamətdə bərabər sürətlə düşür. Havanın müqavimət qüvvəsini tapın. Deməli, cisim aşağı düşürsə, sabit sürətlə ağırlıq qüvvəsi ilə müqavimət qüvvəsi bir-birinə bərabər olmalıdır. Yəni, F müqavimət bərabərdir, F ağırlıq, o da bərabərdir, mc olar. Deməli, m 60 vurulsun 10, 600 newton olar. Doğru cavab y. Reaksiya qüvvəsini dəyişmədən toxunan səthdən sahəsini 50% azaltsaq, sürüşmə sürtünmə qüvvəsi necə dəyişər? Bunu yadınızda saxlamalıyıq ki, sürtünmə qüvvəsi toxunan səthlərin sahəsindən asılı deyil. Həmçinin sürtünmə əmsalı da toxunan səthlərin sahəsindən asılı deyil. Deməli, doğru cavab A. Dəyişməz. 11. Kütləsi 200 kq olan cisim üfüqi səth üzrə bərabər sürətlə hərəkət edir. Cismə təsirin dartılma qüvvəsi 1000 newton olarsa, cisimlə səth arasındakı sürtünmə əmsalını tapın. Mü bərabərdir. F sürtünmə bölünsün n-dir. Bərabər sürətlə hərəkətdə sürtünmə qüvvəsi dartıya bərabərdir. Onda F dartı bölü n yaza bilərik. F dartı 1000 newton. Burada kütlə 200-dür. Onda reaksiyasını tapsaq 2000 olar. Deməli, 2-də 1 qalır, yəni 0.5. Doğru cavab D. 12. Vermiş üfüqi səth üzrə sürüşən cismin səthə göstərdiyi təzyiq qüvvəsi 50% artarsa, sürtünmə əmsalı necə dəyişər? Sürtünmə əmsalı
Yalnız toxunan səthlərin hamarlıq dərəcəsindən və materialdan asılıdır. Başqa heç nədən asılı deyil. Dəyişməz Y variantı. 13. Kütləsi 2 kq olan cismin fiksiyyat üzərində hərəkəti zamanı 8 N. Sürtünmə qüvvəsi təsir edir. Sürtünmə əmsalını tapın. Mə bərabərdir. F sürtünmə bölünsün. N və ya F sürtünmə bölünsün. Mj yaza bilərik. F sürtünmə 8'dir. Mj 20'dir. Deməli 0 tam 10'da 4 olar. 14. Üfüqi səth boyunca düzgətli hərəkət edən tormozlanma anında sürəti 30 metr saniye olan cismin tormozlanma müddətini tapın. Deməli burada nədən istifadə edə bilərik? Cisim yavaşın hərəkət edir. Burada tormozlanma anında sürəti V0 verilib. Deməli T bərabərdir V0 bölünsün A. Onun da əvəzinə V0 bölünsün müj ifadəsini qoya bilərik. V0 30'dur. Müj, yəni 0.6 vurulsun 10. 30 böl 6 bərabərdir 5-ə. Doğru cavab D variantı olur. Üfüqi yolda yalnız sabit sürtünmə qüvvəsi təsir edən cismin təcili 3 m/s kvadratdır. Sürtünmə əmsalını tapın. Üfüqi müstəvidə cisim yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət edirsə, onun aldığı təcil A bərabərdir müj olur. Buradan da tapa bilərik mü-nü. Mü bərabər olar A bölünsün J-yə. A 3'dür, J 10'dur. Demek doğru cevap 0'da 3, yani C variantı olar. 16. Cism üfüqi səth üzərində düzgətli hərəkət edir. Bu cismin səthə çıxan təzyiq qüvvəsi 20 Newton'dur. Sürtünmə qüvvəsini tapın. F sürtünmə bərabərdir mü FT'yə. Mü 0'da 4, FT isə 20 Newton'dur. Bərabər olar 8 Newton'a. Doğru cavab A. Cisim üfüqi səth üzərində düzgətli hərəkət edir. Cismin səthə çıxan qüvvə, təzyiq qüvvəsi 80 Newton'dur. Sürtünmə qüvvəsinin qiymətini tapın. Yenə eyni qayda ilə F sürtünmə bərabərdir mü FT ifadəsindən istifadə edərik. 0.4 vurulsun 80 bərabər olar 32 Newton'a. Doğru cavab C. Cismin səthə göstərdiyi təzyiq qüvvəsi 6 Newton, sürüşmə sürtünmə qüvvəsi 3 Newton'dur. Cisimlə səth arasındakı sürtünmə əmsalını tapın. Mü bərabərdir F sürtünmə bölünsün F təzyiq. Yəni 3 bölünsün 6 bərabərdir 0 tam 10'da 5'ə. 0'da 5. Doğru cavab B. 19. Kütləsi 80 kq olan cismin hərəkət tənliyi verilib, dartı qüvvəsi 480 olarsa sürtünmə qüvvəsini tapın. Dəyərli izləyicilər, hərəkət tənliyinə diqqət edirik. Cismin bərabər yeyinləşən və ya yavaşan olduğunu müəyyən etmək lazımdır. Buradan görürük ki, sürət mənfi 2-dir, təcil isə müsbətdir. Deməli, bu cisim bərabər yavaşan hərəkət edir. Bərabər yavaşan hərəkətdə əvəzləyici qüvvə bərabər olur F sürtünmə çıxılsın F dartıya. Bizdən də sürtünmə qüvvəsinin qiymətini soruşurlar. Kütlə 80'dir. Tənlikdən görürük ki, T kvadratın qabağında 1 durur. Deməli, təcil 2'dir. T kvadratın qabağında olan ədədi 2'yə vururuq. F sürtünməni tapmalıyıq. F sürtünmə çıxılsın dartı da 480 Newton'dur. Buradan da F sürtünməni tapsaq, 160 üstə gəlsin, 480 bərabər edilir, 640 Newton. Doğru cavab D variantı. 20. Kütləsi 10 kq olan cismə 40 Newton dartı qüvvəsi təsir edir, koordinat tənliyi verilib, sürüşmə sürtünmə əmsalını tapmaq tələb olunur. Yenə hərəkət tənliyinə diqqət edirik, burada sürət və təcilin işarələri eynidir. Deməli, cisim bərabər yeyinləşən hərəkət edir. MA bərabərdir. F dartı çıxılsın F sürtünmə. M 10'dur. Təcil
tek kvadratın qabağında 1 var, vururuq 2-yə, yəni 2. Dartı qüvvəsi 40 N-dur. Buradan əvvəlcə sürtünməni tapaq. F sürtünmə bərabər olacaq 40 çıxılsın 20. Bərabər olar 20 N-a. Bizdən sürtünmə əmsalını tapmaq tələb olunur. Deməli F sürtünmə bərabər mü mj-dir. Mü bərabərdir F sürtünmə bölünsün mj. F sürtünmə 20-dir. Mj də 100 olar. Deməli doğru cavab 0.2 olar. B variantı. 21. Kütləsi 5 kq olan cisim yalnız sürtünmə qüvvəsinin təsirli hərəkət edərək 3 saniyə ərzində sürətini 30-dan 15-ə qədər azaldıb sürtünmə qüvvəsini tapın. Cisim yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət edirsə, F sürtünmə ilə MA-ya bərabər olar. M vurulsun V0 çıxılsın V böl T düsturundan istifadə edib qüvvəni taparıq. M 5-dir. Sürətin başlanğıc qiyməti 30, çıxılsın 15, zaman 3. 30 çıx 15, eləyər 15, 15-i də 3-ə böləndə 5, 5 vur 5, 25 newton edər. Deməli, 30-dan 15 çıxdıq, qaldı 15, bölü 3-ə 5, 5 vur 5, 25. Doğru cavab D variantı olar. Sərtliyi 100 Nm olan yaya kütləsi 1 kq olan cisim bağlanmışdır. İfüqi müstəvidə bərabər sürətlə hərəkət etdirilir. Sürtünmə əmsalını tapın. Deməli, burada elastiklik qüvvəsi bərabərdir. Sürtünmə qüvvəsi bərabər sürətlə hərəkət etdiyinə görə Kx bərabər olacaq. Mü mj-yə. Buradan da mü-nü tapa bilərik. Mü bərabərdir. Kx bölünsün mj. K nə qədərdir? 100. X 2 santimdir. Metrə çeviririk. 2 10 üstü mənfi 2 bölünsün mj. M 1-dir. J 10. 10 üstü mənfi 2 ilə 10 üstü 2, yəni 100 ixtisar olunur. 2 bölünsün 10 bərabərdir. 0, 10-da 2. Doğru cavab C. Deməli, keçirik növbəti suala. 23. Üfüqi yolda yalnız tormozlayıcı qüvvənin təsir altında cisim hərəkət edir. Hərəkət tənliyi verilib. Bizdən sürtünmə əmsalı soruşulur. Deməli, cisim yalnız sürtünmə qüvvəsinin təsir altında hərəkət edirsə, üfüqi müstəvidə A bərabərdir demişdik. Müjəyə. Buradan da A, deməli, təcrin modulu 2-dir. Bərabərdir. Mü vurulsun 10-a. Mü də bərabər olar. 0 tam 10-da 2-yə. Doğru cavab C. 24. Şaquli yuxarı yönəlmiş 4 metr saniyə kvadrat təcrilə bərabər yeyinləşən hərəkət edən liftin üfüqi döşəməsində 5 kq kütlə cisim sürüşür. Sürüşmə sürtünmə qüvvəsini tapın. F sürtünmə bərabərdir. Mü vurulsun P-yə. Burada P çəkidir. Təcil yuxarı yönəldiyinə görə mü bərabər, P bərabərdir. M, J üstə gəlinsin A-ya. Deməli, mü qiyməti verilib 1/100-dir. Yəni, 10 üstü mənfi 2. M, 5. J üstə gəl A. 10 üstə gəlinsin 4. 14 vur 5, 70. 70 ilə 100-ə böləndə 0 tam 10-da 7. Newton alınar. Doğru cavab A. 25. Yalnız sürtünmə qüvvəsinin təsirində üfüqi səth üzrə 6 kq kütlə cismin sürətinin proyeksiyasının zamandan asılı verilib. Vx 20 çıxılsın 5-dədir. Sürtünmə qüvvəsini tapın. Dəyərli izləyicilər, burada görürük ki, deməli, cisim yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət edir. Deməli, sürtünmə qüvvəsi ilə əvəzləyici qüvvəyə bərabər olar. M 6-dır. Tənlikdən görürük ki, V bərabərdir. V0, Vx bərabər V0x üstə gəlsin AxT-dir. Demək, təcrin modulu 5-dir. 6 vurulsun 5 bərabər olar 30 N-a. Doğru cavab D. 26. Mühərrik söndürdüyü zaman sürəti 72 km/saat olan avtomobilin tormoz yolunun uzunluğunu tapın. Demək, 72 km-dən keçirik metr saniyəyə. 3,6-ya bölürük, eləyər 20 metr bölünsün saniyə.
Deməli, V0 neçədir? 20 metr bölünsün saniyədir. Tormoz yolunun düsturunu da bilirik ki, V0 kvadratı bölünsün 2A veya V0 kvadrat bölünsün 2 mj düsturundan istifadə edərsiniz. 20 kvadratı 402 vurulsun 0, 10'da 5 vurulsun 10. 2 vurulsun 0, 10'da 5, 1. 10'dan da 10 geçsə, deməli 7 nə qalar? 40 metr. Doğru cevap B. 27. Sürtünmənin sayı 0,2. Başlanğıc sürəti 30 olan cismin tormozlanma müddətini soruşur. T bərabərdir. T tormoz bərabərdir. V0 bölünsün A veya V0 bölünsün müj yaza bilərik. V0 30'dur. Müj 0,2 vurulsun 10. Yəni 30 böl 2 bərabərdir 15 saniyə. Doğru cavab C. 28. Cisim yanı sabit sürtünmə qüvvəsinin təsirə sürətini azaldaraq 10 saniyədə deməli 100 metr yol gedib dayanır. Sürtünmə əmsalını tapın. Deməli buradan nədən istifadə edə bilərik? S tormozun düsturundan istifadə etsək S tormoz bərabərdir. 10 saniyə dayanıbsa burada tormoz müddəti verilir bizə. AT kvadratı bölü 2-dən istifadə edə bilərik və ya V0T bölü 2-dən istifadə etmək olar. V0T bu tormoz müddətidir. Bölünsün. 2 yazarıq. V0-ın əvəzinə də AT yazmaq olar. Onda AT kvadratı bölü 2 olur. A'nın yerine de ya da evvelce A'nı tapıp sonra müce düsturundan istifade edip münü taparız. Demeli A beraberdir 2S bölünsün T'nin kvadratı 2 vur S 400 T'nin kvadratı da 100'dü. Yüzler ixtisar olunur kalır 8. Mü de beraberdir A bölünsün J'ye. Yani 8 böl 10 bərabərdir 0,10'da 8. Doğru cevap C. Buradan 29'a baksaq, yalnız sürtünmə qüvvəsinin təsirə hərəkət edən cismin hərəkətənliyi verilib. Yeni hərəkətənliyə diqqət eləməliyik. Sürtünmə qüvvəsinin qiymətini tapın. Yalnız sürtünmə olduğuna görə burada dartı yoxdur. Sürtünmə qüvvəsi elə əvvəlki testlərdə olduğu kimi F əvəzləyici, yəni MA'ya bərabər olar. Kütlə 5'dir. Təcil də buradan tapsaq, T kvadratın qabağında 1 durur. 1'i də 2'ye vursaq, 2, 10, 5 vur 2, 10 Newton edər. Doğru cevab A. 30-cu suala baxırıq. Kütləsi 60 kg olan cismin hərəkət tənliyi S bərabər 24 T çıxılsın 3T kvadratıdır. Dartı qüvvəsi 40 Newton olarsa, sürtünmə qüvvəsini tapın. Buradan görürük ki, cisim bərabər yavaşın hərəkət edir. Ona görə əvəzləyici MA, yəni F sürtünmə çıxılsın, F dartıya bərabər olur. Qiymətlərini yerinə qoysaq, M 60, təcil 3 vurulsun 2, yəni 6 bərabərdir. F sürtünmə çıxılsın, dartı da 40 Newtondur. F sürtünmə bərabərdir 360 üstə gəlsin 40 bərabər olar 400 Newtona. Doğru cavab A. Verilmiş cismin başlanğıc impulsunu 100% artırdıqda tormoz müddəti necə dəyişər? T tormoz bərabərdir V0 bölünsün A'dır. Deməli sürət məxrəci kütləyə vursaq yuxarıda P0. Aşağıda isə F sürtünmə qalar. Deməli, impuls 100% artıbsa, 2 dəfə artıb. Onda T tormuzda 2 dəfə artar. Doğru cavab A. 32. Verilmiş maddədən hazırlanmış iki cismin toxuma səthləri arasındakı sürtünmə əmsalının sürtünmə qüvvəsinə asılı qrafikini soruşur. Deməli, sürtünmə əmsalı verilmiş səthlər üçün sabit kəmiyyətdir. Yəni B variantı olar. 33. Taxta tircik may müstəvi üzrə aşağı sürüşür. Sürtünmə əmsalının kütlədən asılını soruşur. Sürtünmə əmsalı materialın
hamarlıq dərəcəsindən və növündən asılıdır. Başqa heç nədən asılı deyil. 34-cü sualda da bucaqdan asılını soruşur. Sürtünmə əmsalı bucaqdan da asılı deyil. 35-ci test tapşırığına baxaq. Mü sabitdir. Sürtünmə qüvvəsinin kütlədən asılını soruşur. Sürtünmə qüvvəsi isə mü mj düsturuna əsasən kütlədən düz asılı olur. Doğru cavab B. Sürüşmə sürtünmə qüvvəsinin səthə göstərən təzyiq qüvvəsinin asılılığını soruşurlar. F sürtünmə bərabərdir mü ft. Deməli, mü sabitdir. Ft artarsa sürtünmə qüvvəsi də artar. Azalanda sürtünmə qüvvəsi də azalar. Doğru cavab Y. Taxta tricik stolun üzərində hərəkət etdirilir. Sürüşmə sürtünmə əmsalının təzyiq qüvvəsinin asılılığını soruşur. Sürtünmə əmsalının qrafik olaraq heç nədən asılığı yoxdur. Yəni, sabitdir. 38. X oxu istiqamətində hərəkət edərək tormozlanan və yalnız sabit sürtünmə qüvvəsinin təsiri ilə hərəkət edən cismin tərcinin proyeksiyasının zamanası qrafikansıdır. Cisim hərəkət edir və sıfır başlanğıc sürəti ilə X oxu istiqamətində və tormozlanır. Tormozlanırsa, deməli, ona hərəkətin əksinə sürtünmə qüvvəsi təsir edir. Deməli, bərabər yavaşın hərəkətdə də təcil sürətin əksinə olur. Və onun proyeksiyası mənfidir. Doğru cavab C. Növbəti sual 39. Təzyiq qüvvəsinin sabit qiymətində sürüşmə sürtünmə qüvvəsinin modulunun toxunan səthlərin sahəsindən asılığını soruşur. Deməli, sürtünmə qüvvəsi də toxunan səthlərin sahəsindən asılı olmur. Yalnız sabit sürtünmə qüvvəsinin təsiri altında hərəkət edən cisim bərabər yavaşın hərəkət edir. Yol zaman qrafiki A variantında olduğu kimi parabola olur. May müstəvi üzərindəki tercih sükunətdədir. Buna diqqət edirik. Sürtünmə qüvvəsi hansı istiqamətdə yönəlir? Əgər sürtünmə olmasa cisim aşağı doğru sürüşməyə çalışar və ona mane olan qüvvə 1 sükunət sürtünmə qüvvəsi olur. Doğru cavab A. Yəni, sürüşdə aşağı 3 istiqamətində sürüşmə olardı, o yuxarıdır. Bu cisim mane müstəvi üzərində sükunətdədir. Onu aşağı dartmağa çalışan ağırlıq qüvvəsinin paralel toplanandır. O da sükunət sürtünməyə bərabər olduğundan bu cisim mane müstəvi üzərində sükunətdə qalır. 42. Mayın müstəvi üzrə yuxarı doğru hərəkət edən cismə təsirin sürtünmə qüvvəsi, sürüşmə sürtünmə qüvvəsi toxunan səthlərə paralel olmaqla nisbi hərəkətin, yəni sürətin, impulsun əksinə yönəlir. Doğru cavab A. 43. Mayın müstəvi üzrə tricik aşağı doğru hərəkət edir. Aşağı doğru hərəkət edir. Sürüşmə sürtünmə qüvvəsi hərəkətin əksinə olur. Doğru cavab 2C variantı. Növbəti sual 44. F qüvvəsinin təsiri ilə düz xətli, bərabər, sürətli hərəkət edən cismə təsir edən sürtünmə qüvvəsinin istiqamətini soruşur. Cisim üfüqlə müəyyən bucaq əmələ gətirir və cismi sol tərəfə doğru bərabər sürətli hərəkət etdirir. Bu qüvvənin Fx və Fy toplananlarını qrafik olaraq təsvir etsək və nəzərə alsaq ki, cisim üfüqi müstəvi üzərində hərəkət edir. Sürtünmə qüvvəsi də dartı qüvvəsinin, yəni qüvvənin x toplananının əksinə yönəlir. Və ya deyə bilərik ki, sürtünmə qüvvəsi toxunan səthlərə paralel olur. Doğru cavab olacaq A variantı. 45. Deməli, F qüvvəsinin təsiri ilə cisim düz xətli bərabər sürətlə hərəkət edir, sürtünmə qüvvəsinin istiqamətini soruşur. Bu cismi irəli aparan F qüvvəsinin paralel toplanandır, səthə paralel toplananı. Burada F cismi səthə sıxmağa çalışır. Deməli, cisim sağ tərəfə doğru hərəkət elədiyinə görə sürtünmə qüvvəsi sol tərəfə yönəlir. Doğru cavab A. 46. F qüvvəsinin təsiri ilə düz xətli bərabər sürətlə hərəkət edən cismə təsir edən sürtünmə qüvvəsinin istiqamətini tapın. Cisim sağ tərəfə hərəkət etdiyinə görə sürtünmə qüvvəsi sol tərəfə yönələr. Doğru cavab C. 47. Üfüqi səth üzərindəki 6 kəlin kütlə cismə dinamometrin köməklə dartırlar. Göstərişi
8 Newton olarsa sükunə sürtünmə qüvvəsinin qiymətini tapın. Əgər dartı qüvvəsi sükunə sürtünmə qüvvəsinə bərabərdirsə cisim elə sükunətdə qalar. Onun da qiyməti dartıya bərabərdir. Yəni 8 Newton olar. Kütləsi 5 kilogram olan cisim 80 Newton dartı qüvvəsinin təsiri üfüqi istiqamətdə hərəkət etdirilir. Təcrinin qiyməti 2-dir. Təsirin sürtünmə qüvvəsini tapın. Deməli, gördüyünüz kimi təcil dartı qüvvəsi istiqamətində yönəlir. Deməli, burada cisim bərabər yerləşən hərəkət eləyər. Ona görə əvəzləyici qüvvə MA bərabərdir. F dartı çıxılsın. F sürtünmə. Təcil verilib bizdən sürtünmə qüvvəsinin qiymətini soruşurlar. Kütlə 5, təcil 2-dir. Bərabərdir. Dartı qüvvəsi 80, çıxılsın F sürtünmə. Deməli, 80-dən F sürtünmə çıxanda 10 qalırsa, F sürtünmə neçə imiş? 80, çıxılsın 10, yəni 70 Newton olar. Doğru cavab C. 49. F qüvvəsinin təsiri ilə üfüqi istiqamətdə dartılan cisim sükunətdədir. Dartı qüvvəsinin qiymətini 2 dəfə azaltdıqda sükunə sürtünmə qüvvəsinin qiyməti necə dəyişər? Bilirik ki, sürtünmə qüvvəsi, daha doğrusu sükunə sürtünmə qüvvəsi dartı qüvvəsindən düz olur. Sükunə sürtünmənin maksimal qiymətinə qədər. Deməli, dartı qüvvəsini 2 dəfə azaldığında sürtünmə qüvvəsi də 2 dəfə azalar. Çünki onlar bir-birindən düz mütənasib asılıdırlar. Deməli, 50-ci sual. F dartı qüvvəsinin təsiri ilə üfüqi istiqamətdə dartılan cisim hərəkətdədir. Dartı qüvvəsinin qiymətini 2 dəfə artırdıqda sürtünmə qüvvəsi necə dəyişər? Cisim hərəkət edirsə, artıq burada ona sürüşmə sürtünmə qüvvəsi təsir edir. Deməli, sürüşmə sürtünmə qüvvəsi də dartı qüvvəsindən asılı olmur. Bəs dartı qüvvəsini artırdıqda nə dəyişər? Əvəzləyici qüvvənin qiyməti dəyişər və ya cismin təcili dəyişər. Burada doğru cavab C variantı olur. 51-ci sual. 15 kq kütləli cisim üfüqi səth üzərində sabit dartı qüvvəsinin təsiri ilə düz xəttli bərabər sürətlə hərəkət edir. Cisim və səth arasında sürtünmə məsafəsi 0.3 olarsa, dartı qüvvəsinin qiymətini tapın. Deməli, düz xəttli bərabər sürətlə hərəkət edirsə, dartı sürtünməyə bərabərdir. Ona görə yazıram F dartı bərabər F sürtünmə, o da bərabərdir. Mü, M, J-yə. Mü 0.3-dür. M 15, J 10. Deməli, bu da bərabər olar 45 Newton. Doğru cavab C. 52. 40 kilogram kütləli cisim üfüqi səth üzrə sabit dartı qüvvəsinin təsiri ilə düz xəttli bərabər sürətlə hərəkət edir. Sürtünmə əmsalını tapın. Yenə yuxarıdakı sualda olduğu kimi düz xətti bərabər sürətli də əvəzləyici 0-dır. Dartı sürtünməyə bərabərdir. Mü bərabərdir. F sürtünmə böl MJ və ya F dartı bölünsün MJ yaza bilərik. Dartı 80-dir. 80 MJ isə 400-dür. Deməli, sıfırlar aparsaq, burada qalar 0, tam 10.2. Doğru cavab A. 53. Kütləsi 16 kq olan cisim sürtünmə əmsalı 0.5-10 bərabər sürətlə hərəkət edir. Cismə təsir edən dartı qüvvəsini tapın. Deməli, bu cismə təsir edən qüvvələr çəksək, MJ ağırlıq qüvvəsi, N dayağın reaksiya qüvvəsidir. Dartı qüvvəsinin əksinə yönəlmiş sürtünmə də təsir edir. Bizdə nə soruşurlar? Düz xətti bərabər sürətli hərəkətdə dartı qüvvəsini tapın. Deməli, dartı qüvvəsi bərabərdir sürtünmə qüvvəsinə, o da bərabərdir mü n. Burada isə n-in əvəzinə mü, deməli, F qüvvəsi yuxarı olduğuna görə təzyiq qüvvəsini azaldır. Onda reaksiya qüvvəsi də azalacaq. N-in əvəzinə yaza bilərik. Mj çıxılsın F. Mü 0.5-dir. Mj 160 çıxılsın 40. Bu da edir 120
120'de 0'da 5'e vuranda 50 yer 60 Newton. Doğru cevap Y. Növbəti sual 54. sual. Deməli, kütləsi 15 kilogram olan cismə təsir edən dartı qüvvəsi sürüşmə sürtünmə qüvvəsindən dartı sürüşmə sürtünmədən 4 dəfə çoxdur. Təcil 2'dir. A bərabər 2 metr böl saniyə kvadratı sürtünmə qüvvəsini hesablayın. Demek burada cisim beraber yerleşen hareket edir. MA beraberdir. F dartı çıxılsın. F sürtünme. Dartın əvəzinə 4 sürtünme koysaq. MA beraberdir. 4 F sürtünme. Çıxılsın F sürtünme. Burada kalır 3 F sürtünme. Onda F sürtünme beraberdir. MA bölünsün 3'e. M 15. Təcil 2 bölünsün 3. 30 böl 3 bərabərdir 10 Newton. Doğru cevap C. 55. Kütləsi 15 kilogram olan cismin sürətinin modun zamanı asılıq tənliyi verilib. Buradan görürük ki, cisim bərabər yeyinləşən hərəkət edir. Dartı qüvvəsi verilib. Bizdən sürtünmə qüvvəsini soruşurlar. Onu da yaza bilərik. MA bərabərdir. Yeyinləşən hərəkət olduğundan dartı sürüşmə sürtünmədən böyükdür. Bizdən sürtünmə qüvvəsinin qiymətini soruşurlar. M 15 təcil V bərabər V sıfır üstəki AT üstündən əsasını taparıq. Təcil 2'dir. Dartı verilib 80 çıxılsın F sürtünmə. F sürtünmə də bərabərdir. 80 çıxılsın 30. O da bərabər olar 50 Newton'a. Doğru cevab B. 56'da mayın müstəvizə sürüşən, kütləsi 10 kilogram olan cismə təsir edən sürtünmə qüvvəsinin qiymətini tapın. Cismi aşağı dartan, deməli, ağırlıq qüvvəsinin paralel toplanandı. Ona mc sinus alfa deyirik. Deməli, sürtünmə qüvvəsi hərəkətin əksinə yönəlir. Başqa nə verilib bizə? Bizdən sürtünmə qüvvəsinin qiymətini tapmaq tələb olunur. Onu da yaza bilərik ki, MA bərabərdir. MC sinus alfa çıxılsın F sürtünmə. Onda F sürtünmə bərabər olar. F sürtünmə bərabər olar. MC sinus alfa çıxılsın MA. M 10'du. 10 vur 10C 10'du. Yəni sinus alfa. Sinüs alfa 0,6'ya bərabərdir. 0,6 çıxılsın. MA 10 vurulsun. Təcil neçə idi burada? Təcilin qiyməti verilməyib mi bizə? Müstəvi sürüşən deməli may müstəvizə sürüşən kütləsi 10 kilogram olan cismə təsir edən sürtünmə qüvvəsinin qiymətini tapın deyir. Yəni, bizə təcil verilmədiyinə görə ondan istifadə eləmərik. Cisim sürüşürsə, sürüşmə sürtünmə qüvvəsinin düsturundan istifadə edək. Dəyərli şagirdlər, deməli, bu yazdığımız hal təcilin qiyməti verilən məsələlər üçün keçərlidir. Onda bunu silirəm. Deməli, cisim sürüşürsə, sürüşmə sürtünmə qüvvəsinin düsturundan istifadə edəcək. F sürtünmə müəndir, o da bərabərdir. Mü mc kosinus alfaya mü 0,10'da 2'dir. M 10'dur. J 10. Kosinus alfa da 0,10'da 8'dir. Bu sıfırlarla virgüller itirsək bunları getdi. Qalar 16 Newton. Değerli izleyiciler, bəzən bəzi sualların həllində görürsünüz ki, bir giriş edirik, sonra onu dəyişmə məcburiyyətində qalırıq. Video montaj olmadığına görə belə şeylər olur. Ona görə videoya axıra qədər baxmaq lazımdır. Bəzən yazırlar ki, mənim filan yerdə hesablama səhvi olub, amma axıra qədər baxılmır. Biz də insanıq, biz də səhv edə bilərik. Səhvi görəndə yazın, biz də onu düzəltməyə çalışaq. 57. Sürtünmə qüvvəsinin cismin çəkisinin asılıq diaqramında hansı nöqtədə sürtünmə əmsalının ən kiçik qiymətinə uyğun gəlir? Mü bərabərdir. F sürtünmə bölünsün. P düsturundan istifadə edərik. Deməli, burada qeyd edə bilərik ki, çəkinin minimal qiymətləri, maksimal qiymətləri
minimum, maksimum. Minimum, maksimum nəyə əsasən yazılır? Sıfıra yaxın olan qiymətləri minimumdur, sıfırdan ən uzaqda olanı isə maksimumdur təbii ki. Bizə nə lazımdır? Münün ən kiçik qiyməti, yəni minimal. Bunun üçün sürət minimum olmalıdır, məxrəc maksimum olmalıdır. Deməli, P-nin ən böyük qiymətləri 2 ilə 3-ə uyğun gəlir. F-in ən kiçik qiymətləri isə 3 ilə 4-ə uyğun gəlir. Deməli, kəsişmə olacaq. Burada 3. Doğru cavab C. 58. Cismə təsir edən sürtünmə qüvvəsinin təzyiq qüvvəsinə əsaslı qrafikinə əsasən sürüşmə sürtünmə əmsalını tapmaq tələb olunur. F sürtünmə bölünsün F təzyiq qüvvəsi. Düsturdan istifadə edərik. 8 bölünsün 40 yaza bilərik və ya 4 bölünsün 20. 8 bölünsün 40 bərabər olar 0 tam 10-dakı y. Deməli 59. Üfüqi yolda hərəkət edən cismin tormozlanma yolu və tormozlanma müddəti üçün elədiyin diaqramında uyğun ifadələr qeyd etmək lazımdır. BS-də vahidi saniyədir. Təbii ki, zaman vahidi saniyə olar. Kütlədən asılı deyil. Heç biri asılı deyil kütlədən. Sürətlə düz mütənasibdir tormoz müddəti. Bunların düsturu yəqin yadınızdadır. T tormoz V0 bölünsün A'dır. S tormoz isə V0 kvadratı bölünsün 2A'dır. Cismin sürəti ilə düz mütənasibdir. Deməli, bir dəqiqə burada yerini səhv yazmış. 3 olmalıdır burada. 2 ortaqdır çünki. Sürətlə düz asılıdır. Sürtünmə əmsalı tərs asılıdır. Hər ikisi 4 ortaq. Cismin sürətinin kvadratı ilə düz mütənasibdir. Tormoz yolu. Deməli, sol tərəfə 5 uyğun gəlir. 5, 2, 4, 1, 3. Doğru cavab D variantı. 60. X oxu istiqamətində hərəkət edən cismə təsir edən sürtünmə qüvvəsinin istiqamətini tapın. Sürtünmə qüvvəsi hərəkətin əksinə yönəldiyinə görə doğru cavab olacaq 2. Yəni D variantı. 61. 12 kilogram kütləli cismin cismə 50 newton qüvvə təsir edir, yəni onu dartır və cisim sükunətdədir. Sükunət sürtünməni soruşurlar. Cisim sükunətdədirsə sükunət sürtünmə qüvvəsi elə dartıya bərabər olar, o da qiyməti olar 50 newton. Doğru cavabdır. 62. Üfüqi səth üzərində düz xəttli bərabər sürətli hərəkət edən cismə neçə qüvvə təsir edir? Dartı qüvvəsi onun hərəkətinin əksinə yönəlmiş. Sürtünmə qüvvəsi, ağırlıq qüvvəsi və reaksiya qüvvəsi. Bəzən ağırlıq qüvvəsi ilə bərabər çəkini nəzərə alırlar. Bunlardan birini nəzərə almaq kifayət edər. Deməli, 4 dənə qüvvə təsir edir. Yalnız sürtünmə qüvvəsinin təsiri altında, deməli, üfüqi istiqamətdə cisim hərəkət edir. X oxu istiqamətində təzyiq proyeksiyasının zamanası qrafiki verib sürtünmə əmsalını hesablayın. Yalnız sürtünmə qüvvəsi təsiri isə A bərabərdir, müjədir. Üfüqi müstəvi də müdə bərabər olar A böl J-yə. Yəni, 5 bölünsün 10 bərabərdir 0 tam 10'da 5'ə. Doğru cavab D variantı olar. Deməli, növbəti suala baxaq. Tircik masanın səthi üzərində dartı qüvvəsi 20 newton qüvvəsi ilə dartılır, bərabər sürətlə hərəkət edir. Sürüşmə sürtünmə qüvvəsinin qiymət və istiqamətini soruşur. Düz xətli bərabər sürətlə hərəkətdə sürüşmə qüvvəsi dartıya bərabərdir və onun əksinə yönəlir. Deməli, F sürtünmə modulcu F dartıya bərabərdir. O da 20 newton sol tərəfə olar. Doğru cavab B. 65. Sürtünmə qüvvəsinin modulunun təzyiq qüvvəsinin moduluna əsaslı qrafiki verilib. B nöqtəsinə uyğun təzyiq qüvvəsini soruşur. Bilir ki, F sürtünmə mü F-tədir. Sürtünmə qüvvəsi təzyiq qüvvəsindən düz asılıdır. A'dan B'ye gələndə sürtünmə 4 dəfə artıbsa, deməli, təzyiq qüvvəsi 4 dəfə artmalıdır. Yəni, 2-ni 4-ə vururuq. Alınar 8 newton. 66. Kütləsi 4 kilogram olan cisim 40 newton dartı qüvvəsinin təsiri 2 metr saniyə təzyiqlə hərəkət edərsə, sürtünmə qüvvəsinin qiymətini tapın.
Deməli, burada yaza bilərik. MA bərabərdir. F dartı çıxılsın. F sürtünmə. Deməli, kütlə 4-dür. Təcil 2. Dartı qüvvəsi verilib. 40 N. Çıxılsın. F sürtünmə. Deməli, 40'dan 32 çıxsaq 8 qalar. Deməli, sürtünmə qüvvəsinin qiyməti neçəymiş? 40 çıx 8. 32 N. Doğru cevap Y. 67'də kütləsi M olan cismi bağlandı ipdə yanan gəlmə qüvvəsini soruşurlar. Sürtünmə nəzərə alınmır. Cismi aşağı dartan ağırlıq qüvvəsinin paralel toplanandır. O da MR sinus alfadır. Cismi səthə çıxan isə perpendikulyar toplanandır. Onu da göstərə bilərik. MR kosinus alfa. MC kosinus alfa reaksiya qüvvəsinə bərabərdir. Onlar bir-birini tarazlaşdırırlar. Deməli, MC sinus alfa ilə də gərilmə qüvvəsi bir-birinə bərabər olmalıdır. Doğru cavab B variantı MC sinus alfa. 68. Diskretli hərəkətin cismin yer dəyişməsinin zaman hansı tənliyi verilib? S bərabər 5-dir. Deməli, burada S tədən düz asılıdırsa cisim diskretli bərabər sürətlə hərəkət edir. Dartı qüvvəsi sürtünməyə bərabər olmalıdır. Deməli, F dartı bərabərdir F sürtünmə. Onun da qiyməti şərtdə verilib. 10 N'dur. Doğru cavab D. 69. Deməli, mayıl müstəvi üzrə sürüşən 20 kg kütlə cismə təsir edən sürüşmə sürtünmə qüvvəsinin qiymətini hesablayın. Sürüşmə sürtünmə mü N düsturu ilə hesablanır. Burada N reaksiya qüvvəsi ağırlıq qüvvəsinin perpendikulyar toplananına bərabərdir. O da MJ kosinus alfadır. Mü MJ kosinus alfa. Mü verilib şərtdə 0,10'da 5. M 20. J 10. Kosinus alfa da bərabərdir 0,10'da 8'ə. Burada 0'lar 7. Virgül ilə 0. Deməli 20 ilə də onu vursaq 0,5'ə, bu da getdi. 5 vur 2, 10. 10 vur 8, 80 N olar. Dəyərli izləyicilər, bugünkü videonun sonuna çatdıq. Növbəti videoda görüşmək ümidi ilə. Sağ olun.